Dağlar mənə gəl desə ürəkdən, gəlib elə bu yerlərdə qalardım. Təbiətlə sevincimi, dərdimi, bölüb elə bu yerlərdə qalardım. Nəfəsimdə yaşadardım ətrini, əzizlərdim çiçəklərin xətrini, ömrün günün qiymətini, qədrini bilib elə bu yerlərdə qalardım. Nə gözəldir bu dağların lalası, mən getsəm də könlüm burada qalası, sevsə məni bir zalımın balası, ölüb elə bu yerlərdə qalardım.